Qarabağdakı separatçı rejim yenidən siyasi hərbi təxribatlara hazırlaşır. Azərbaycan ərazisində hələ də terrorçu rejimin qalıq qalması və silahlı ünsürlərin qurumu yaşatmaq üçün seçki oyununa başlayıblar. Sentyabrın 9-unda keçirilməsi planlaşdırılan qondarma seçkilər bölgədə gərginliyi artırmaqla sülh prosesini arxa plana keçirir. Qondarma rejim qeyri-legitim seçkilər keçirəcəyi halda Azərbaycan öz hüquqi imkanlarından istifadə edərək bunun qarşısını alacaq. Xankəndidəki qondarma rejimin dırnaqarası rəhbəri Araik Arutyunyanın istifa verməsindən sonra sentyabrın 9-unda Qarabağdakı erməni separatçıları özlərinə yeni başçı seçməyi planlaşdırır. İddialara görə separatçılar həmin dırnaqarası postda dırnaqarası parlamentin spikeri David İşxanyanın və dövlət naziri Samvel Şahramanyanın namizədliyini nəzərdən keçirir. Kimliyindən asılı olmayaraq separatçıların qondarma seçkilər keçirməsi qeyri-qanunidir. Üstəlik hansısa ölkənin Azərbaycan ərazisi seçki keçirməsi beynəlxalq normalara da ziddir. Politologların fikrincə, qondarma dırnaqarası seçkiyə hazırlaşan separatçı revanşistlər Azərbaycanı hər vasitə ilə təxribata çəkməyə çalışırlar. Orada yaşayan erməni əsilli Azərbaycan Respublikası vətəndaşları anlamalıdırlar ki, yeganə Azərbaycan ərazisində tanınan seçkilər yalnız və yalnız dövlət səviyyəsində keçirilən seçkilər, beynəlxalq səviyyədə, beynəlxalq təşkilatda qurumlar indidən bəyanatlar səsləndirməlidir və bu seçkini tanımayacağı aydındır və bundan sonra Azərbaycan Respublikasının beynəlxalq hüquq və normalara əsaslanan addımları legitim olaraq tanınmalıdır, tanınacaqdır da və bu barədə Azərbaycana qarşı hansısa bir siyasi hüquqi bəyanatlar səsləndirilə bilməz. Qarabağ Azərbaycanın suveren bölgəsi kimi beynəlxalq səviyyədə tanınmış ərazisi olduğunu nəzərə alsaq, dünyanın baş verənlərə susması qəbul edilməzdi. Beynəlxalq aktorlar regionda sülhün bərqərar olmasını istəyirlərsə, separatçıların seçki oyununa laqeyd yanaşmamalı, Azərbaycanın suveren ərazilərindəki separatçı meyllərə reaksiya verməlidirlər. Bakı Politologlar Klubu İctimai Birliyi olaraq biz bugün BMT-nin baş katibinə müraciət etdik. Ona görə müraciət etdik ki, o BMT-nin ali hüquqlarının bərqərar olmasına, bərpa edilməsinə Qarabağda, BMT-nin norma və prinsiplərinin həyata keçirilməsinə öz tövbəsini versin və dünyanın ən ali qurumu olaraq əlbəttə ki, bu məsələ fonunda susqunluq nümayiş etdirməsin. Sabaha nəzərdə tutulan seçkilər bir mənalı olaraq bu onu demək əsas verir ki, Ermənistan bölgədə yeni müharibə istəyir, Ermənistan bölgədə yeni təxribat hazırlayır və Ermənistanın həm Rusiya, həm Avropa İttifaqı, həm də ki ABŞ platformalarında üzərinə götürdüyü öhdəliklər Nikol Paşinyan tərəfindən yerinə yetirməyəcəkdir. Separatçılar faktiki olaraq bölgədə xaotik vəziyyət yaratmaqla regionda sülhün bərqərar edilməsi istiqamətində aparılan danışıqlara ciddi zərbə vurur. Baş verənlər Azərbaycanı yenə də hərbi güc amilindən istifadəyə məcbur edir. Təbii ki, antiterror əməliyyatı keçirmək Azərbaycanın haqqıdır və bununla heç bir beynəlxalq qanunu pozmur.